Değerli Titan Emlak YouTube kanalının izleyicileri, her birinizi salamlayıram ve növbəti mənzilimizi sizə təqdim edirəm. Mənzil deməli, yenicə satışa çıxarılıb, mənzilin yerləşdiyi ərazi Ənvər Hüseynov küçəsi 7 saylı ünvanda yerləşir. Qafqaz otelinin arxasındadır, Tbilisi prospekti ilə Akademika Sənəliyev küçəsinin kəsişməsindədir. Bildiğiniz kimi Azinko deməli MTK'dadır. Azinko MTK hansı ki Respublikada tikinti sektorunda öz sözünü demiş şirkətlərdən biridir. Yəni deməkdən məqsədim odur ki, mənzilin keyfiyyətində heç bir problem yoxdur. Çox keyfiyyətli və xüsusi dizaynla deməli təmir olunmuş və təmin olunmuş bir kompleksdə yerləşir. İki mərtəbəli yeraltı qarajı var, böyük uşaq meydançası var, böyüklər üçün, kiçiklər üçün, uşaqlar üçün tam olaraq şərait yaradılmışdır. Həyətdə bütün yaşı obyektləri fəaliyyət göstərir, marketlər fəaliyyət göstərir. Mənzilə gəldikdə mənzilin deməli, sahəsi 165 kvadrat metrdən ibarətdir, 4 otaqlıdır, normal orta təmirlidir. Əşyalar ilə birlikdə satışa çıxarılıb və mənzil yel çəkəndir. 14-cü mərtəbədə yerləşir, 20 mərtəbəli binanın 14-cü mərtəbəsi və onun yel çəkən olması mənzil haqqında deməli, yalnız və yalnız müsbət fikirlər formalaşdırır. Kommunikasiyaya gəldikdə və infrastrukturaya gəldikdə, demək ki, yaxınlığında yenicə 8 noyabr metro stansiyası fəaliyyətə başlayıb. Avtobus dayanacağından bütün şəhərin bütün istiqamətlərinə, yəni marşrutlar işləyir. Yəni ümumiyyətlə mənzilin və binanın yerləşdiyi ərazi infrastruktur və kommunikasiya cəhətdən çox yüksək səviyyədə inkişaf etmişdir. Slaydlarda mənzil haqqında və həyəti siz görəcəksiniz. Əlavə olaraq, hansı suallarınız olsa mütləq əlavə saxlayın telefon nömrəsi ilə. WhatsApp aktivdir, WhatsApp-a da yaza bilərsiniz. İlkin olaraq qiymət 275 mindən təklif olunur. Sadəcə mənzilə baxış keçirdikdən sonra biz bunu müzakirə edə bilərik və bir ortaq məxrəcə gələ bilərik. Hər birinizə uğurlar arzulayıram və bizim kanalımıza abunə olmağı yaddan çıxarmayın. Əlavə olaraq xaricdə...